Ко мне есть. Верно, Леонид Иванов. Ко мне. İşğalçı Rusiya ordusunun tərkibində kütləvi həbslər başlayıb. Belə ki, Rusiya mətbuatında yayımlanan rəsmi görüntülərdə sıra düzülüşü zamanı komandir tərəfindən sıradan çıxarılan əskərlər daha sonra həbs olunub. Əskərlərə Ukraynadakı müharibədə iştirakdan imtina etdiklərinə görə cinayət işi açıldığını və həbs olunduqlarını bildiriblər. Ukraynalı ekspertlər Rusiyanın bu həbsləri belə açıq qaydada həyata keçirməsinə səbəb kimi ordudan yayınanların və orduda baş verən tabesizlik hallarının qarşısını almaq istənilməsi səbəbindən olduğunu bildirirlər. Выйти из строя.